13 yaşlı Əkbərin faciəvi həyatı. Anasını istəyir, deyir, mənim anamdan ayrılma. Atasının gözü tutuldu. Gözlərim açıq, sancaq, heç nə görmürəm, işim yoxdur, hər yer qaranlıqdır. Ana onlardan imtina etdi. Uşağını qoyub gedib, qardaş, ərini qoyub gedirdi, getsin. Sadəcə qoyub getməyinə görə bağışlayıram mən onu. Əkbər anasının axtarışı üçün səni axtarırama gəldi. Qurban Allah xətrinə yardım edin. Rəna tapılacaqmı? Pul istəyirəm Rəmlə, var istəyirəm, bizə anamı istəyirəm. Bugün səni axtarıram da.